Torpaq uğrunda canından keçən varsa vətəndir. Antiterror tədbirlərində şəhid olan hərbçilərimiz son mənzilə yola salındı. Bu barədə daha ətraflı irəliyən dəqiqələrdə. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 17 olan buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Ölkə və dünya gündəmində baş verən ən mühüm xəbərlər barədə anonslardan sonra. Xankəndidə mənəm mənəm deyənlərin həzin sonu başladı. Ruben Vardanyan qaçmaq istəyərkən saxlanıldı. Aray Karkunyan və ətrafındakılarını güllələmək lazımdır. Qarabağ ermənisi bu etirafı ilə separatçı rejimin iç üzünü açdı. Qarabağ Azərbaycanın torpağıdır. Bakı mikidir. Həmişə bilirdiniz ki, Qarabağ Azərbaycanındır. Hə, mən çox dənə bilmişim. Erməni çoban həqiqətləri dilə gətirdi. İndi isə təfərrüatı ilə. Qarabağda keçirilən lokal xarakterli antiterror tədbirlərində şəhid olan və yaralanan hərbçilərin sayı açıqlanıb. Bu barədə Səhiyyə Nazirliyindən məlumat verilib. Lokal antiterror tədbirləri zamanı silahlı qüvvələrin 192 hərbi qulluqçusu şəhid olub. Bu barədə Səhiyyə Nazirliyi məlumat yayıb. Şəhid olmuş hərbçilərdən 180 nəfər Müdafiə Nazirliyinin, 12 nəfər isə Daxili İşlər Nazirliyinin hərbi qulluqçularıdır. Şəhid olanlardan bir nəfər də mülki şəxsdir. 11 nəfərin şəxsiyyəti məhkəmə tibbi ekspertiza tərəfindən məhkəmə genetik müayinələr aparıldıqdan sonra müəyyənləşdiriləcək. Eyni zamanda lokal antiterror tədbirləri nəticəsində 511 hərbi qulluqçumuz və bir mülki şəxs yaralanıb. Bir daha qeyd edək ki, antiterror tədbirləri zamanı Daxili İşlər orqanlarının 12 hərbçisi şəhid olub. Daxili İşlər Nazirliyindən onların adları açıqlanıb. 19-20 sentyabr tarixlərində Qarabağ ərazisində keçirilən lokal antiterror tədbirləri zamanı şəhid olan 12 daxili işlər orqanı əməkdaşlarının adları açıqlanıb. Əskər Babayev Sahil Sarıbalıoğlu, Çavuş Əliyev Zahir Sədoğlu, Başçavuş Hüseynov Ramin Rövşanoğlu, Əskər Sadıqov Samir Cəbrailoğlu, Əskər Nəbiyev Fərid Kamranoğlu, Kiçik Çavuş Mehdiyev Süleyman Mənsuroğlu, Əskər Məmmədov Azər Sulduzoğlu, Əskər Səmədov Cəmal Vüqaroğlu, Əskər Vəlizadə Rəşad Rasimoğlu, Polkovnik Leytrant Hüseynov Rəşad Rəhimoğlu, Gizir Rəcəbov Vaqif Yaqıboğlu, Gizir Əhmədov Elvin Qələndəroğlu. Vətən övladları şücaəti və qəhrəmanlıqları ilə əsl vətənpərvər olduqlarını bir daha təsdiq etdilər. Antiterror əməliyyatlarında 192 hərbçimiz ölümün gözünə dik baxaraq ən uca zirvəyə şəhadətə ucaldılar. Onlardan biri də əsgər Xəyal Canbaxışovdur. Şəhidimiz doğulub boya başa çatdığı Mingəçevirdə torpağa tapşırılıb. Üç gün bundan qabaq gəlmişdi, heç səbirsiz idi ki, dron uçurduram. Zabordan qapının üstündən keçmiş, fərəhlə, sevinclə ki, dron uçurduram, kursa keçmişəm, gedib başlarını əzəcəm. 10-15 dəqiqə qalmış, bəlkə ki, oradan mesaj yollayıb yoldaşlarına, bacısına, vurdum başlarına birini, birində səngərlərinə, qırdım onları, gülə-gülə, qışqıra-qışqıra. Ondan sonra bir saat sonra ikinci dəfə dronu götürüb girəndə vuruflar minamiyyatı. Minamiyyat ateşinə düşüblər, üç nəfər. Vətən sağ olsun. Vətənin evladları sağ olsun. Mən qardaşımla həmişə fəxr edəmişəm, indi də fəxr edirəm. O, mənim böyük qardaşım idi. Həmişə o, mənə özüm üçün bir qürur mənbəyim idi. Bilirsin. Çox.
Vətənpərvərlik insanda fədakarlıq və məğlub edilməzlik hissi yaradır. Bu duyğular hər birimizi nəyin bahasına olursa olsun, Qarabağın torpaqlarımızın azadlığı uğrunda mübarizəyə köklüyür. Bu yolda şəhid olmağı özünə ömür payı biçən oğullarımızdan biri də Musa Hüseynzadədir. Şəhidimiz Lənkəranda böyük insan izdihamı ilə son mənzilə yola salınıb. Ya Qarabağ, ya Çox ağıllı uşağıdır. Vətən olan sevgisi onu təzədən işə qaytardı. Vətən üçün xidmət etməyə qaytardı. Biz də ondan fəxr edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazılarımıza can sağlığı versin. Rəhbərini yerin göyün bəlasından, ordusunu yerin göyün bəlasından qorusun. Allah şəhidlərimizə Allah rəhmət eləsin. Hörmətli tamaşaçılar, həqiqətən də tarixi günlər yaşayırıq. Silahlı qüvvələrimizin antiterror tədbirlərindən sonra Azərbaycanın həm suverenliyini tam bərpa, həm də ədaləti bu dünyada necə bərqərar etdiyinin şahidi olduq. İllərlə bölücülərin, separatçıların Azərbaycan qanunları qarşısında cavab verdiyini deyirdik və o günlər nəhayət ki, gəlib çatdı. Qarabağda mənəm mənəm deyən Ruben Vardanyan qaçmaq istəyərkən tutulub. Sentyabrın 27-sində Laçın Dövlət Sərhədindən buraxılış məntəqəsində Dövlət Sərhəd Xidmətinin hərbi quluşlarının sayıqlığı nəticəsində ölkə ərazisinə qeyri-qanuni gələrək qondarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri vəzifəsində çalışmış 1968-ci il təvəllüdlü Ruben Karleni Vardanyan Azərbaycandan Ermənistan istiqamətində hərəkət edərkən saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətinə məlumat verilib. Bildirilib ki, Ruben Vardanyan Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Qüvvələri əməkdaşlarının müşahidi ilə Bakı şəhərinə gətirilib. Barəsində müvafiq qərar qəbul edilməsi üçün aidiyyatı dövlət orqanlarına təhvil verilib. Azərbaycan hərbçiləri növbəti dəfə öz humanist və insani xüsusiyyətlərini nümayiş etdirib. Belə ki, əskərlərimiz tərəfindən tapılan 90 yaşlı erməni qadına köməklik göstərilib. O, tibbi müəssisəyə yerləşdirilib və həkim nəzarəti altında müalicə olunur. Hospital aparıb səni müalicə edəcəklər, sən yaxşı olasın. Səni biz burada qoyub getmək, ürəyimiz yatmır. Yaxşı, narahat olma. Bizim sizlərlə, mülkü cəmatdan işimiz yoxdur. Biz sənə heç eləməyəcəyik, sənə aparacaq, müalicə edəcəyik. Başqa? Çağırın var, mən oxurum. Bəs sənəm, gəl. Götürün. Ha, bir dəqiqə. Narahat olma. Gedirik, biz inşallah sən müalicə alasan, düzələsən, sağalasan, sənə Azərbaycan Respublikası, Azərbaycan dövləti sənə baxacaq. Aydındır. Yaxşı mı? Narahat olma. Kəsinlər mənim millətim. Ha, Allah kəsin, düz deyirsən. Bəs sənəm, biz sənə yaxşı baxacaq, sənin müalicə edəcəyik, sağalacaq. Adın nədir sənin? Roza. Roza, familiyan nədir? Uğuryan. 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 Ata adın nədir, nənə? Uğuryan Roza. Uğuryan Roza. Uğuryan Gördal. Ha, yaxşı. Yaxşı, ata adın nədir? Ates, ates. Poçisra. Ha, yaxşı, yaxşı. Götürün, şala. Bildim, sən təksən orada, narahat olma, narahat olma. Döşə qarşı götürün. Aparın. Döşə qarşı. Döşəyə də götürün əsr. Olma, yaxşı mı? İncitməyin. Yaxşı mı? Götürün. Куда туда? Давай. Там тоже помощь нужна там. Давай, помоги. Здесь помогите. А, все сюрмеранлары в больницу. Хоп, возьми. Нельзя сказать. Яхша. Нельзя сказать. Adınız nədir? Mənim adım. Aha. Benim adım. Yox, bir də təkərdin. Gözəl. Gözəl? Hə. Neçə yaşınız var? 90.
90 yaşınız var? Necə baxırlar burada sizə? Necə baxırlar burada sizə? Sizə qulluq edirlər burada? Başa düşmədim. Sizə necə baxırlar burada? Bir şikayətiniz yoxdur? Yemək yemisiniz? Hə. Yemisiniz mi? Ayrı bir şey ehtiyac var? Yox. Necəsən? Özü necə hissedirsən? Bura bak. Aa, güzel. Güzel. Güzel hanım. Güzel. Necəsiniz? Bura rengi tovuşu. Aha. Bak, soğuk. Yaxşıdır. Yaxşı nə lazım da eynikler. Ağrı sakitləşib belə. Özü tükürüm. Amma kət orada kes bulup, bura rüyan olup. Ağrınız var mı? Ağrınız var. Adım? Ağrım var, ağrım. Ağrı yok, yok, var. Yok, yok. Her şey yaxşı değil mi? Ağrım yok, yoktu. He. Yemek yemsen? Yemek yemsiz? Benim ağrım yok. Yok, yemek yemsiz, yemek. Şöyle. Ha. Az az yedi. Ha, yemsiz de? Sen yedin, bastı. Aha. Ne dedim? Akşam işte biraz yiyeceğim. Yok, günufta da vereceğim. Günufta da vereceğim, yiyeceksiniz. Yiyeceksiniz. Ne lazım bir ses davamıza deyin, hamısını yiyecekler sizin düşünün. Yaşı razıyam sizi. Çok iyi. Ağrım olsa ağrı kesici vuracaklar. Ne lazım da inecekler size. Güzel hanım. Allah bizim milletin üstüne olup kessin. Azərbaycan polisi də Xankəndidən İrəvan istiqamətində gedən ermənilərə yardım göstərib. Havanın isti olmasını nəzərə alan hüquq mühafizə orqanlarının əməkdaşları avtomobil sürücülərinə və sərnişinlərə su paylayıblar. Yanacağı bitən nəqliyyat vasitələrini benzinlə də təmin ediblər. Bütün bunlar Baku TV-nin kamerasından yan keçməyib. Hardan gəlirsiniz? Xankəndidən? Ha. Hara gedirsiniz? Ermənistana. Çoxdan yaşayırsınız Xankəndidə? 74 ildir. Azərbaycanlılarla bir yerdə yaşamısınız? Bir qonşular olub. Aranızda nəsə problem olub? Heç bir vaxt. Xankəndidən üzü Laçın sərhəd buraxılış məntəqəsi istiqamətinə, yəni İrəvan istiqamətinə Qarabağın erməni əsilli sakinləri şəxsi avtomobilləri ilə hərəkətdədirlər və onu da qeyd edeyim ki, havanın isti olması ilə bağlı hazırda Şuşa polisi avtomobillərdə olan Qarabağın erməni əsilli sakinlərinə su paylayır. Sizin hər hansı bir şeyə ehtiyacınız var? Su verdilər sizə? Siz Azərbaycan dilində bilirsiniz? Bilirsən, Azərbaycan dilində bilirsən, danış. Yox, bilirsən. Yox, amma bilirsən. Nə lazımdır uşağa, nəsə lazımdırsə? Uşaqlara nə lazımdır? Yəni yemək, nəsə çörək, nəsə bir şey ehtiyac varsa deyin. Biz hər zaman kömək edirik. Yəni xüsusilə uşaqlara, körpələrə nə lazımdırsa eləyik. Sağ ol, sağ ol. Бери, бери, вдруг нужно будет по дороге. Спасибо. Спасибо, вам тоже спасибо. Если что-то нужно, говорите, обращайтесь. Если нужно, да. Буйрум. Автомобилинзе не олуп? Бензин кутарып. Инди Азербайджан полиси сизе бензин гетирэчэк. Чок миллеттерам. Хэмэн ола, çox minnətdarım. Sağ olun. Maşınınızda nəsə problem var idi? Ha, xarab olub. Kömək elədilər? Ha, çox sağ olun. Kim kömək elədi? Nətər deyim ki, yaxşı olsun. Nətər demək istəyirsiniz? Sizə köməyi kim elədi? Qapıçılar. Polislər, Azərbaycan polisi. Ha. Qarabağda yaşayan sadə ermənilərin xunta rejiminin əlində əsirə çevrildiyi bizə məlum idi. İndi isə onlar separatçıların antiterror tədbirləri ilə çöküşündən sonra həqiqətləri dilə gətirməyə başlayıblar. Mənə qalsa heç getməyə yerim yoxdur. Bizə qalsa həvəslə yaşayardıq. Harutunyan və onun ətrafındakı rəhbərləri başından bir-bir güllələmək lazımdır. Laçın sərhəd buraxılış məntəqəsində yaşadığı yeri tərk edən yaşlı erməni isə Qarabağın Azərbaycan torpağı olduğunu etiraf edib. Aç! Aç!
Qaydacağım geri. Tursuya qaydacağım. Qaydasıdansa? Ha, ha. Bir de hara gedirsən? Qoyunu yola salıram, qaydım. Qoyunu yola salıram, bu gün qaydırsan? Yox, sabah. Sabah? Nəsəyə gedirsən ki? Getmirəm, kömək eləyəm, yola salım, qaydım. Mənim qardaşımdır da, qoyun müdiri. Siz Azərbaycanda? Boyuna qaytmayacağım. Qardaşın niyə gedir ki? O Yerevanda olur da, Məşvada ətikdə işləyirdim. Kombinatda. Neçə il kombinatda olmuşam. Uşaqlar zatamsə onlar da qalacaqlar orada. Bu nə qalmırlar? Qarabağ Azərbaycanın torpağıdır. Bakım ikidir. Həmişə bilirdiniz ki, Qarabağ Azərbaycanındır. Hə, mən çoxdan bilmişəm. Azərbaycanın Qarabağdakı antiterror tədbirlərinə Ukraynadan dəstək gəlib. Belə ki, bu ölkənin ictimai-siyasi şəxsləri ölkəmizin ədaləti bərpa etdiyini bildirərək, istər əməliyyat zamanı, istərsə də daha sonra atılan addımları alqışlayıblar. Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi uğurlu lokal antiterror tədbirləri beynəlxalq birliyin də diqqət mərkəzindədir. Ukraynalı siyasətçilər və hərbi ekspertlər də Azərbaycanın qərarını dəstəkləyir, Qarabağdakı antiterror tədbirlərinin separatçılarla üzləşən bütün bölgələr üçün beynəlxalq hüququn bərpası nöqteyi nəzərindən nümunə ola biləcəyini vurğuluyurlar. Ukrayna Qafqazla bağlı məsələlərdə əvvəllər neytral mövqe tutmağa çalışıb, amma Azərbaycanda bugün müşahidə etdiklərimiz bir tərəfdən bizi sevindirir. Çünki Azərbaycan ədaləti bərpa edir. Digər tərəfdən bu bizim üçün 21-ci əsrdə separatçılıq, totalitar dövlətlərin ərazi iddiaları ilə bağlı məsələlərin necə həll olunmasına dair bir nümunədir. Biz hazırda Azərbaycanın atdığı addımları, yəni bu ərazilərin delimitarizasiyasını alqışlayırıq. Digər tərəfdən bu regionun digər xalqları üçün də örnəkdir. Biz azərbaycanlı tərəfdaşlarımızla birlikdə yalnız buna sevinə və bu nümunəni dünyanın digər ölkələrinə göstərə bilərik. Əgər Qafqazda sülh sabitlik istəyiriksə, öz gücümüzü göstərməliyik. Bir sözlə vəziyyətin stabilləşməsinə səbəb olan qərarı alqışlayırıq. Biz Azərbaycan hakimiyyətinin tamamilə məntiqli addımını izləyirik. Belə ki, 2020-ci ildə imzalanmış sazişdən sonra təxribatlar davam etdi. İnformasiya mübarizəsi qızışdı. Azərbaycan torpaqlarının bir qismi faktiki olaraq işğalda qaldı. Buna görə də zaman keçdi və Bakının qətiyyətli qərarları göstərdi ki, həqiqətən necə hərəkət etmək lazımdır. Baxmayaraq ki, bizdə hərbi baxımdan vəziyyət xeyli mürəkkəbdir, amma siyasi iradə, hərbi hazırlıq, hərbçilərin və dövlət rəhbərlərinin azad etmək əzmi olan kimi, Dnestryanı ərazilərin azad edilməsi üçün də eyni modeldən istifadə etmək olar. Biz isə Azərbaycana yalnız yüksək ehtiram ifadə edə bilərik ki, öz dövlət maraqlarını qorumaq üçün həmişə qətiyyətlə addımlar atır. Po itogam 44-dnevnoy voyny 44 günlük 2-ci Qarabağ müharibəsinin nəticələrinə əsasən, Ermənistan bir zaman işğal altında saxladığı Qarabağ ərazilərindəki hərbi birləşmələrini bu bölgədən çıxarmaq öhdəliyini götürmüşdü. Lakin beynəlxalq öhdəliklərini yerinə yetirmədi. Azərbaycan ordusunun Qarabağda bir günlük ildırım sürətli lokal antiterror tədbirləri nəticəsində Qondarma Dağlıq Qarabağ Respublikasının hərbi birləşmələri kapitulyasiyaya məcbur olub. Ermənistan separatçılara dəstəyini dayandırıb. Ermənistan rəhbərliyinin təşəbbüsü ilə beynəlxalq təzyiqlərə baxmayaraq Azərbaycan inamlı qələbə qazanıb. Əlbəttə ki, Ukrayna Azərbaycan xalqının bu qələbəsini alqışlayır. Azərbaycan və onun rəhbərliyi adı çəkilən əməliyyatın keçirilməsi üçün uyğun zaman seçib. Yeri gəlmişkən, Ermənistanı çox çətin günlər gözləyir. Aydındır ki, Qarabağ ərazisi tez bir zamanda bərpa olunacaq, modernləşdiriləcək və hazırda işğal altında olan Ukrayna ərazilərinin gələcəkdə Ukrayna dövləti tərəfindən yenidən qurulması üçün nümunə olacaq. Ukrayna hər zaman Azərbaycanın ərazi bütövlüyünün bərpasını dəstəkləyib. Baş verən hərbi əməliyyatlar da Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini bərpa etdiyini təsdiqləyir. Odur ki, biz Azərbaycanın bu addımlarını alqışlayırıq. Hər halda Azərbaycanın bütün ərazisində suverenliyini bərpa etməsi çox böyük uğurdur. Qeyd edək ki, Ukraynanın bir sıra kütləvi informasiya vasitələri də Azərbaycanın öz ərazisində separatçılara qarşı antiterror tədbirlərini geniş analiz edərək dəstəkləyirlər.
Belə hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Siz isə daim yenilənən xəbərləri Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləməyi unutmayın. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı ixtiyarınızdadır. Növbəti xəbər buraxılışımızda yenidən görüşmə müdiyinə sağ olun, sağlıqla qalın.